Yeni Azərbaycan Partiyasının və Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin birgə təşkilatçılığı ilə Heydər Əliyev 100 mühəndislik hakatonu intellektual yarışı başlayıb. Bakı Fransız Universitetində keçirilən açılış mərasimində çıxış edənlər qeyd ediblər ki, Heydər Əliyev siyasətində gənclərlə iş daim xüsusi yer tutub. Gənclərin yüksək təhsilə, bilik və bacarıqlara yiyələnmələri üçün məqsəd yönlü addımlar atılıb. Hazırda bu siyasət Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Vurğulanıb ki, məhz bu siyasətin nəticəsində ölkəmizdə intellektual, vətənpərvər, bilikli və bacarıqlı gənc nəsil formalaşıb. Daha sonra yarışın qaydaları və təlimatlar barədə məlumat verilib. Qeyd edək ki, intellektual yarışda 21 universitetdən 30 komanda təmsil olunur. 120 tələbənin iştirak etdiyi yarışlar oktyabrın 15-inə dək davam edəcək.